Sponsor Baku City Hospital. Qadınlar arasında ən çox rast gəlinən onkoloji xəstəliklərdən biri süt vəzi xərçəngidir. Lakin vaxtında edilən müayinə ilə bu xərçəngin ölümündən xilas olmaq mümkündür. Bunun üçün ildə bir dəfə mamografiya müayinəsindən keçmək tövsiyə olunur. City Hospital'ın mamografiya şöbəsinin sponsorluğu ilə can sağlığı verilişinə baxırsınız. Salam, hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Real TV və Səhiyyə Televiziyasının birgə layihəsi olan can sağlığı verilişi efirdədir. Bugün biz kolposkopiya haqqında söhbət aparacağıq. Qonağımız tibb üzrə fəlsəfə doktoru, cərrah ginekoloq Aytən Abdullayevadır. Xoş gəlibsiniz, doktor. Xoş gördük. Və həkimlə əlaqə saxlamaq istəsəniz 070 342 63 93 və 050 611 37 97 nömrəsinə zəng edə bilərsiniz. Öncə istəyərdim tamaşaçılarımıza bu müayinə haqqında məlumat verərdiniz. Kolposkopiya müayinəsi uşaqlıq boynunun müayinəsi deməkdir. Təkcə uşaqlıq boynu yox, bu zaman həmçinin uşaqlıq yolu və xarici ünsiyyət üzvü nahiyəsində müayinəsi aparılır. Ümumiyyətlə, bu müayinə haqqında xanımlar bəzən məlumatsızdırlar. Düşünürlər ki, bu müayinə ağır bir müayinədir, onlar üçün ağır keçə bilər və yaxud da ağır hissiyatı və s. əlamətlər müşahidə olunur. Bu müayinə zamanı biz adi pasiyenti qəbul edən zaman güzgü müayinəsini ilkin olaraq aparırıq. Daha sonra isə kənardan xüsusi bir cihazımız var. Bu cihazımız kolposkopdur. Kolposkop aparatı vasitəsilə uşaqlıq boynuna daha dərindən müayinə aparırıq. Belə ki, gözcü vasitəsilə uşaqlıq boynunu müayinə etdikdən sonra biz bir sıra patologiyaları gözlə görə bilmirik. Lakin kolposkop aparatı vasitəsilə bütün gözlə görünə bilməyən patologiyalar da aşkarlana bilir, təyin oluna bilir. Kolposkop aparatı 1925-ci ildə Alman alimi Henselmann tərəfindən kəşf olunmuşdur və bu möcüzəvi aparat doğrudan da uşaqlıq boynu patologiyalarının təyin olunması üçün çox üstün bir aparatdır. Kolposkopiya zamanı xüsusi boyaq maddələrindən də istifadə edirik. Bu aparat vasitəsilə 30-40 dəfəyə qədər uşaqlıq boynu böyüdə bilirik və boyaq maddələrinə qarşı toxumaların reaksiyasına baxırıq. Belə ki, əgər toxumalar zədələnməyibsə, onlar normal şəkildə görünəcəkdir, heç bir dəyişikliyə uğramayacaqdır. Lakin əgər burada hər hansı bir zədələmə sahəsi varsa, bu zaman həmin toxumalarda dəyişiklik gedəcəkdir. Xüsusi sirke turşusu məhlulu ilə və lüqol məhlulu ilə boyanma zamanı toxumalar tamamilə fərqli rəngdə görünəcəkdir. Bu da işıq şüalarına qarşı toxumaların, zədələnmiş toxumaların verdiyi reaksiya ilə əlaqədardır. Yəni, kolposkopiya müayinəsi tamamilə ağrısız aparılan bir müayinədir və xanımlar üçün təxminən 10-15 dəqiqəlik bir müddəti alan bir müayinə hesab olunur. Heç bir narahatçılıq vermir, adi ginekoloji baxışdan fərqlənmir bu müayinə. Ona görə də hər bir xanıma lazım olan, hər bir xanımın düşməsi lazım olan bir müayinədir. Bəs bu müayinəni nə zaman aparmaq lazımdır? Nə zaman xanımlar bu müayinəyə müraciət etməlidirlər? Bu müayinələr adətən şahidi olub olmasından asılı olmayaraq bütün xanımlar ilkin olaraq deyim ki, düşməlidirlər. Nəyə görə? Çünki gözlə görünməyən bir uşaqlıq boynunda dəyişiklik kolposkop vasitəsilə aşkar oluna bilər. Xanımlar müraciət edirlər, biz gözlə baxırıq, heç bir dəyişiklik yoxdur, hətta eroziv sahə belə yoxdur. Lakin kolposkop vasitəsilə baxan zaman, sirkə turşusu ilə, lüqol məhlulu ilə boyanma zamanı, bu məhlulların boyanması da tamamilə ağrısız olaraq aparılır. Xanımlar düşünürlər ki, bəzən bu məhlullar ağrı verə bilər onlara, göynəmə və s. əlamətlər müşahidə oluna bilər. Amma heç bir ağrı olmur, heç bir narahatçılıq olmur. Və boyanma zamanı artıq deməli, toxumaların dəyişikliyinə əsasən də müayinə aparılır ki, gözlə görünməyən bir patologiya olmamasına baxmayaraq, artıq deməli, uşaqlıq boynunda kolposkopda hər hansı bir dəyişiklik təyin olunur. Həmçinin HPV virusuna yoluxmuş xanımlar mütləq şəkildə kolposkopiya müayinəsindən düşməlidirlər. Çünki bu barədə mən çox danışıram. Həmişə müraciət edirəm ki, əziz xanımlar mütləq şəkildə HPV virusunun skriningi yoxlanması aparılmalıdır. Bütün dünyada bu geniş şəkildə aparılır. Kütləvi şəkildə qadınlar bu müayinələrə cəlb olunurlar və müayinələr bizim ölkədə isə çox təəssüf olsun ki, istə şəkildə aparılır və bu müayinədə əgər HPV virusunun hər hansı bir yüksək risko başlanıbsa, mütləq şəkildə kolposkopiya aparılmalıdır. Nəyə görə aparılmalıdır? HPV virusu toxumaları zədələyib, yoxsa zədələməyib, bunu dəqiq təyin etmək üçün bu müayinə çox önəmlidir. Müayinənin faydaları haqqında da əlavə suallarım olacaq, doktor, sizə. İstəyərdim bu suala da aydınlıq gətirəsiniz. Qadınlar var ki, heç ginekoloji müayinədən keçmədən, heç ginekoloqa müraciət etmədən özləri vaxtaşırı gedib ultrasəs müayinəsindən keçirlər. Bəli. Və ultrasəs müayinəsində də əgər heç bir fəsad gözə görünmürsə,
rahat bir şəkildə həyatlarına davam edirlər ki, əgər problem yoxdursa ultrasəs müayinəsində, demək ki, məndə də heç bir xəstəlik yoxdur deyə. O zaman deyə bilərikmi ki, ultrasəs müayinəsi tək başına yetərli deyil? Əlbəttə ki, Günxan, ultrasəs müayinəsi doğrudan da düzgün buyurursunuz. Xanımlar müraciət edirlər, biz deyirik ki, hazırlaşın, ginekoloji müayinə eləyək və deyirlər ki, doktor, biz vaginal ultrasəs müayinədən keçmişik. Həmişə deyirəm ki, bu vaginal ultrasəs müayinə bizdə orqanlar, uşaqlığı, yumurtaqlar haqqında, uşaqlı borular haqqında məlumat verə bilər. Əgər uşaqlı borularında hər hansı patoloji durum olarsa, bu zaman ultrasəs müayinədə görünəcək. Yumurtaqlarda problemlər olarsa, uşaqlıqda mioma, fibroma və s. patoloji durumlar olarsa, lakin uşaqlı boynu haqqında vaginal ultrasəs müayinə bir fərq, yəni bir məlumat verə bilmir. Ümumiyyətlə vaginal ultrasəs müayinənin abdominal aparılan, üstdən aparılan ultrasəs müayinənin yalnız fərqi ondan ibarətdir ki, vaginal müayinədə daha deməli aydın şəkildə görüntü alınır. Lakin uşaqlıq boynu görünür mü? Uşaqlıq boynu görüntü verə bilər, amma uşaqlıq boynunun xarici səthi haqqında, hüceyrələrdəki dəyişikliyi haqqında, eroziya haqqında, yəni xanımlar eroziya diaqnozu ilə çox məlumatlıdırlar, ona görə bu haqqda bildirirəm. Adətən bu diaqnoz başqa diaqnoz altında da gizlənə bilər. Bu haqqda məlumat vermir bu müayinə. Mütləq şəkildə ginekoloji baxış aparılmalıdır və 6 ayda bir dəfə ginekoloji baxış mütləqdir, şikayət oldu olmadı. Həmçinin kolposkopiya müayinəsi aparılmalıdır. Yenə də deyirəm, əgər uşaqlıq boynunda heç bir dəyişiklik yoxsa da belə bu müayinə mütləq aparılmalıdır. Həmçinin eroziyalar ola bilər. Xanımlar 20-40 yaş arası xanımlarda çox bu diaqnozdan rastlaşırıq. Yəni müraciət edilən ginekoloji baxış zamanı qızartı görünür və eroziya kimi qiymətləndirilir. Bəzən yandırılmalar aparılır. Bu zamanda həmişə deyirəm ki, əziz xanımlar mütləq şəkildə kolposkopiya müayinəsinə müraciət edin. Ultrasəs müayinəsi ilə bunun da diaqnozu qoymaq mümkün deyil. Mütləq kolposkopiya müraciət edin və kolposkopiya aparılsın, patoloji proses dəqiqləşsin, ondan sonra müalicə tətbiq seçilsin. Yəni ultrasəs müayinəsi tək başına yetərli deyil. Xeyr, əlbəttə ki. Uşaqlıq boyunda hər hansı bir patologiya olmuş olsa belə ultrasəs müayinəsi zamanı aşkara çıxmaya bilər. Hansı xəstəlikləri aşkara çıxarmaq mümkündür? Kolposkopiya zamanı uşaqlıq boynunun xərçəngönü durumları ümumiyyətlə bizi ən çox maraqlandıran məhz elə uşaqlıq boynunun xərçəngönü durumlarıdır. Nəyə görə? Çünki xərçəngönü durumlar tamamilə klinik əlamətsiz keçir. Xanımlar da bu patologiya var, ancaq xanımlar xəbərsizdirlər. Burada sinir uçları uşaqlıq boyunda zəif olduğu üçün bu da Allah Taala belə yaradıb ki, doğuş zamanı ağrı hissiyatını qadın daha az hiss etsin və uşaqlıq boyunda sinir ucları azdır. Buna görə də bu nahiyədə olan patoloji prosesləri xanımlar hiss etməyə bilirlər. Bu artıq proses ağırlaşanda, xərçəng durumları yaranda, hətta xərçəngin erkən mərhələsində belə xanım heç bir hissiyatı yoxdur, heç bir narahatçılığı yoxdur. Mane eləyir ki, artıq uşaqlıq boyunda ağır durumlar var. Ona görə də bu uşaqlıq boyunun xərçəngönü durumlarını təyin etməsini, xərçəngin mərhələsini təyin etməsinə, həmçinin təkcə uşaqlıq boynunun deyil, vulvanın xəstəliklərində də, xarici cinsiyyət üzvü xəstəliklərində də kolposkopiya çox önəmlidir. Kondilomaların diaqnostikasında, məsələn, genital nahiyədə olan ziyillərin diaqnostikasında çox önəmlidir. Nəyə görə önəmlidir? Çünki xanımlar bəzən müraciət edirlər, yandırılma da hətta aparılır ziyillərin, kondilomaların. Ancaq çox xırda kondilomalar var ki, onlar gözlə görünməyə bilər. Bu zamanda biz kolposkopla daha dərin incələmə aparırıq. Və mane zamanı aşkarlanır ki, xırda kondilomalar var, yandırılma zamanı bunlar gözdən qaçırıla bilər. Ona görə də kolposkopiya manesi həm kondilomanın diaqnostikasında, həm eroziyanın eroziyadır mı, yoxsa başqa patoloji durumlardır mı, ektropiyondur mu, uşaqlıq boynunun çevrilməsidir mi, və yaxud da ki, burada xərçəngönü durum var mı? Bunların hamısının təyini üçün kolposkopiya manesi həqiqətən də çox dəyərli bir manedir və bu mane mütləq şəkildə bütün xanımların keçirməsi olan bir mane üsuludur. Və əgər 15-20 dəqiqə ərzində bu müayinə başa çatırsa və bir xeyli informasiya verirsə, niyə də xanımlar bu müayinələrdən keçməsinlər? Müayinə ümumiyyətlə belə də suallar doğurur ki, nə zaman keçəcək, hansı yaşda kolposkopiya müayinəsi aparılmalıdır? Kolposkopiya müayinəsi ailə qurduqdan sonra artıq dərhal sonra aparılması bir müayinə hesab eləyirəm. Çünki uşaqlıq boynunun patoloji durumları hətta erkən mərhələdə bir neçə ay sonra çox pasientlərimiz olur. Ailə qruplar bir neçə ay sonra müraciət ediblər və artıq uşaqlıq boynunda patoloji vəziyyətlər var. Ona görə nə qədər patoloji prosesi vaxtında erkən aşkar eləyə biliriksə, həmin patoloji prosesi daha tez müalicə eləyə bilirik və daha üstün nəticələr əldə eləyirik. Bəzən xanımlar belə suallarla bizə çox müraciət edirlər ki, doktor, eroziyanın müalicəsi haqqında, eroziyanı yandıraq, eroziyanı yandırmayaq deyə bu suallar çox gəlir. Çünki xanımlar HPV haqqında, kolposkopiya haqqında çox az məlumatlı olsalar da, eroziya haqqında geniş şəkildə məlumatlıdırlar. Bu zaman həmişə deyirəm ki, ilkin öncə kolposkopiya aparaq,
HPV genotipləmə analizini götürək, baxaq sizdə HPV var mı, yox mu? Əgər ektropion deyə, skvamoz metaplaziya deyə, hansı ki eroziya diaqnozu kimi görünür, adi baxış zamanı, kolposkopiya zamanı biz müayinə edəndə görürük ki, burada ektropion var, yəni servikal kanalın çönməsi var, doğuş travmaları və başqa səbəblərdən və ya da skvamoz metaplaziya var. Belə olan halda, əgər HPV analizimiz normaldırsa, belə deyə, el dilində deyə, eroziya varsa, HPV analizimiz normaldırsa, heç bir problem yoxdursa, pap test analizi hansı ki hüceyrələrdə ki dəyişikliyi aşağılayırıq. Bu analizimiz normaldırsa, o zaman eroziyada şahid vermirsə, kontakt qanaxma yoxdursa, eroziyada iltihab proses təkrarlanmırsa, bu zaman müdaxilə etmədən yandırmama prosedurunu aparıb, sadəcə infeksiyaya qarşı müalicələr aparıla bilər. Yox, əgər kontakt qanaxmalar varsa, eroziyada ağrı varsa, eləcə də bəzən infeksiya olur, xanımlar uzun müddət müalicələr eləyirlər, lakin ifrazat azalmır. Bir müddət azalır və ifrazat təkrar olur. Çünki bunun da bir səbəbi məhz eroziv ektropion sahələrinin olmasıdır. Ona görə də burada da həmişə deyirəm ki, əziz xanımlar, mütləq şəkildə belə durumlar da varsa, bu yandırma proseduru rahat şəkildə aparıla bilər. Yəni, heç bir ağrı hissiyatı vermədən, heç bir narahatçılıq olmadan soruşurlar xanımlar, sonra doğuş fəaliyyəti mənə olar mı, olmaz mı? Bəli, onunla bağlı sual vermək istəyirəm. Yəni, yandırılıbsa eroziya. Qadının hamilə qaldığı zaman hər hansı bir problem baş verə bilər? Heç bir problem baş verməz. Əgər eroziya düzgün yandırılarsa, heç bir problem baş verməz. Xanım normal şəkildə hamilə də qala bilər, normal övladını da dünyaya gətirə bilər. Bir də burada bir nüansa da diqqət eləmək istəyirəm. Məhz bu elə iltihab proseslərlə əlaqəli, infeksiyalarla əlaqəli. Biz çox məlumatlar veririk cinsi yolla keçən infeksiyalar. Bu gün burada da bunu vurğulamaq istəyirəm. Cinsi yolla keçən infeksiyalar özləri də HPV virusu ilə bizim daha uzun müddət yaşamamıza səbəb olur. Ümumiyyətlə, HPV virusu yoluxduqdan sonra bədən onu ata bilər, bu infeksiyanı kənarlaşdıra bilər. Lakin immun sistemimizdən asılı olaraq, əgər uşaqlıq yolunda iltihab proseslər varsa, infeksiya varsa, yenə deyirəm, eroziya varsa, bu iltihab proseslər də daha uzun müddət davam edir, sağala bilmir. Əgər belə bir durum varsa, HPV virusu da varsa, bədənimizin o HPV virusunu özündən atması daha da çətinləşəcəkdir. Ona görə də HPV virusu da həmin o eroziv sahəyə belə deyək, daha tez təsir eləyə bilir. Təəssüflər olsun ki, digər uşaqlıq boyunun digər nahiyələrinə nisbətən. Ona görə də əgər belə bu durumlar varsa, iltihab prosesi davam edirsə, o zaman yandırma prosedurunu rahat şəkildə xanımlar apara bilərlər. Yenə deyirəm, bu prosedurdan qorxmayın, tamamilə ağrısız aparılan, heç bir fəsadı olmayan, düzgün aparılarsa da hamiləliyə mane olmayan və doğuşa mane olmayan bir müalicə metodudur. Bizim qadınlarımız eroziya deyəndə bunu daha çox qızartı kimi başa düşürlər. Hər qızartı eroziyadır mı? Ümumiyyətlə, eroziya olub-olmadığı necə təyin olunur? Eroziya olub-olmamağını təyin etmək üçün əsas müayinə metodur, müayinə üsulu kolposkopiya müayinəsidir. Kolposkopiya müayinəsi zamanı biz 100% Güzgü müayinəsi yetərli deyil mi? Xeyr, güzgü müayinəsi ilə təəssüflər olsun ki, bəzən yetərli olmur. Daha dərindən deməli, daha araşdırma lazım olur. Bunun üçün də kolposkopuma böyük dərə baxılır. Güzgünlə yanıla bilər həkim? Bəli, güzgünlə yanıla bilər həkim. Ona görə də kolposkopiya ümumiyyətlə eroziyanın differensial diaqnostikası üçün, digər patologiyaların differensial diaqnostikası üçün mütləq şəkildə baxış kolposkop olmalıdır. Çünki qızartılı sahə ola bilər, bəzən uşaqlıq boyunu xərçəng yönü durumları ola bilər, ağır xərçəng yönü durumları ola bilər. Adi baxış zamanı bu təyin olunmaz. Eroziya kimi diaqnoz qoyula bilər, amma biz baxış zamanı uşaqlıq boyunu, yəni belə pasientlər çox olur. Müraciət edirlər eroziya diaqnozundan baxış zaman məlum olur ki, artıq uşaqlıq boyunda xərçəng yönü durum var. Bunun üçün də mütləq şəkildə kolposkopiya müayinəsi aparılmalıdır ki, dəqiq təyin eləyə, təyin olunan qızartı eroziyadırmı, yoxsa ya başqa bir patoloji durumdur, xərçəng yönü durumdurmu və yaxud da ki, normal bir durumdur. Yəni, kolposkopik olaraq normal bir vəziyyətdir. Bunun differensiasiyası üçün ən əsas müayinə üsulu məhz kolposkopiya müayinəsi oludur. Əgər qadından bir axıntı gələrsə, mütləq bir ginekoloji müayinədən keçməlidirmi və nə üçün qəbul edəcək dərmanları məhz ginekoloq təyin etməlidir? Çünki bu ifrazatların səbəbi müxtəlif infeksiyalar ola bilərlər. Ola bilər ki, cinsi yolla keçən hər hansı bir infeksiya var və yaxud da ki, ola bilər ki, flora pozğunluğu var və yaxud da göbələ infeksiyası var. Ümumiyyətlə, belə yəni, halı... eyni əlamət fərqli xəstəliklərin ortaq simptomları ola bilər, qadın bilməyə bilər. Bəli, fərqli infeksiyaların ortaq simptomu ola bilər. Ən çox göbələ infeksiyası, məsələn, özünə xas spesifik əlamətlərlə keçir, kəsmi şəkildə ifrazatlarla, göynəmə hissi ilə, qaşınma hissi
tezliklə. Lakin xanımlar evdə müalicə edən zaman çox belə hallar olur. Məsələn, bizə müraciət edib göbələk infeksiyasına müraciət edən xanımlar var ki, çox kəskin vəziyyətdə, yəni dözülməz bir ağrı ilə, şikayətlə gəliblər. Bunun səbəbi nədir? Evdə aparılan qeyri-düzgün müalicələr. Antibiotik eləyirlər. Şamların əksər hissəsi antibakterial, antibiotik tərkibli şamlardır. Göbələk əleyhinə şamlar fərqlidirlər. Bu antibakterial şamlar, antibiotik tərkibli şamlar onların vəziyyətini daha da aktivləşir. Çünki hər birimiz bilirik ki, göbələk infeksiyasının inkişafında antibiotiklə müalicənin də bir rolu var. Antibiotiklə müalicə olunan zaman mütləq göbələyinə preparatlar təyin edirik. Xanım da evdə antibiotiklə müalicə aparır, antibiotik şamlarından istifadə edir. Problem daha da ağırlaşır və çox ağır hallarda müraciət edir. Və yaxud da ki, bakterial vaginoz ola bilər. Bu flora pozğunluğudur. Bunun özü səbəb ola bilər ki, məsələn, bakterial vaginoz fonunda da deməli, digər yanlış olaraq müalicə etsin. Bu bakterial vaginozda da bir aydınlaşma gətirmək istəyirəm. Son illər hətta təcrübələr aparılıb. Belə hesab olunur ki, hətta bakterial vaginoz özü belə uşaqlıq boyunu xərçənginin bir hədəf funksiyası rol oynaya bilər. Yəni, laktobasillər zəifləməsi ilə gedən bir patologiyadır. Flora pozun, turş məhsulların deməli, azalması ilə əlaqədar laktobasillərin azalması ilə gedən bir durumdur. Bu zaman həmin laktobasillər azaldığı üçün xərçəng patologiyası daha aktiv şəkildə keçə bilər. Ona görə də düşünülür ki, bəzən laktobasillərlə müalicə belə uşaqlı boynu xərçənginin qarşısına alınmasında mühüm rol oynaya bilər. Bu yeni bir tədqiqatdır. Hələ işlənilir bu tədqiqat. Yəni ona görə də çox vurğulanır ki, əziz xanımlar, uşaqlıq yolunda hər hansı bir ifrazat varsa, istər bakterial vaginoz varsa, istər göbələk infeksiyası varsa, cinsi yoldan keçər hər hansı bir infeksiyalar varsa, mütləq müalicə elətdirin. Bəzən xanımlar uzun illər yaşayırlar bu ifrazatlarla. Təəssüflər olsun ki, sonra da deyirlər ki, doktor, niyə mənim immun sistemim bu qədər qaldırıram, amma HPV-ni ata bilmirəm bədənimdən. Bu infeksiyalar məhz buna səbəb ola bilər ki, infeksiya atılmasın bədənindən. Tam sağlam qadından da axıntı gələ bilərmi? Axıntılar ümumiyyətlə normada axıntılar şəffaf olmalıdır. Olmalıdır, bəli, olmalıdır, sadəcə su şəklində şəffaf axıntılar olmalıdır. Əgər bu axıntılar ağlıdırsa, əgər bu axıntılar sarı, yaşıl axıntılardırsa, kəsmiş şəkilli axıntılarsa, artıq burada hər hansı bir patoloji durumla olduğu təyin olunur. Məsələn, sarı axıntılara, yaşıl axıntılara trixomonoz infeksiyası verir, uroplazma xlamidiyalarda müşahidə olunur. Bir də ümumiyyətlə bu nüansı da vurğulamaq istəyirəm ki, hətta axıntı olmadan belə hallar var ki, infeksiyalar müşahidə olunub. Məsələn, qonoreya infeksiyası hansı ki, çox miqdarda axıntı ilə müşahidə olunur, bəzi pasiyentlərdə axıntı verməyə bilər və borun bağlanması, endometrianın iltihabına, yumurtaqların iltihabına səbəb ola bilər. Bu da sonradan sonsuzluq əlamətlərinin yaranması ilə xarakteriz oluna bilər. Məsələn, 3 qadının ikisində xlamidiya infeksiyası əlamət verməyə bilər. Ona görə də məsələn, hər dəfə vurğuluyuruq, deyirik ki, əziz xanımlar, 6 ayda bir dəfə mütləq şəkildə ginekoloji müayinədən keçin və bu müayinələr zamanı həmçinin infeksiyaların yoxlanması, yaxınmada bəzi infeksiyaların yoxlanması aparılsın. Əgər sizə müraciət edən pasiyentdə bir axıntı varsa, doktor, axıntının nədən qaynaqlandığını müəyyən etmək üçün hansı müayinələrdən keçirirsiniz? Yaxmadan, hansı analizlər tələb olunur? İlk öncə ümumi yaxma müayinəsi aparılmalıdır. Ümumi yaxma analizində təbii ki, bütün mikroblar təyin olunur. Bəzi mikroblar təyin olunur. Göbələkdir, trixomonozdur, qardinilyozdur və leukositlərdir. Eləcə bu kimi deməli mikroblar təyin olunur. Lakin ümumi yaxma ilə yanaşı, əgər həkim şübhələnirsə ki, hər hansı bir digər mikrob ola bilər, onda PCR yolu ilə infeksiyaların yoxlanmasını aparmalıyıq. Burada xlamidiyalarda, uroplazmada, mikoplazmada, qonoreyada və s. kimi deməli mikrobların yoxlanması. HPV virusu isə əlamət vermədən keçə bilir adətən. Və yaxud da HPV virusu, hətta deyirik ki, kandiloma verən zaman kandiloma yaradır aşağı risk qrupları. Bəzən xanımlar kandilomaya görə müraciət edirlər və aşağıdan ki, yüksək risk qrupu var. Hətta müəyyən hallarda da bu sevindirici bir durum yaranır ki, xanım kandilomasına görə müraciət edib və HPV-nin yüksək risk qrupu aşağılanıb vaxtında xərçəngönlü durumu müalicə eləyə bilmişik. Ona görə HPV virusu, məsələn, özü cinsi yoldan keçən virus, heç bir əlamət vermədən keçə bilər. Və yaxud da herpes özü, herpes infeksiyasında isə sulu səpkilər, ağrı, ilkin yoluxma zamanı çox güclü ağrılar müşahidə oluna bilər. Bu kimi əlamətlərlə xarakterizə olunur və biz də bunun maneəsini məhz PCR üsuluna və yaxud da yaxmanın əkilməsini apara bilərik. Eləcə də ümumi yaxma maneələri ilə təyin edirik. Bəs müalicəsi nədən ibarətdir? Nə üçün bəzən xanımlar şikayət edirlər ki, mən müalicə alıram, bir kurs müalicə, axıntılar tamam kəsir, müəyyən müddətdən sonra yenidən təkrarlanır. Hansı hallarda yenidən təkrarlana bilər?
Ümumiyyətlə, düzgün aparılmadığı halda müalicələrin tam şəkildə aparılmadığı halda yenidən təkrarlana bilər. Bəzən olur ki, deməli, müalicə aldığı belə infeksiya xronikləşə bilər. Xronikləşən zaman, məsələn, göbələ infeksiyası təkrarlana bilir. Belə olan halda, ümumiyyətlə, bütün dünya bununla mübarizə aparır. Çünki son illərdə göbələ infeksiyasının preparatlara qarşı bir davamlığı təyin olunub. Ona görə də bu istiqamətdə bir çox işlər aparılır və hətta göbələ infeksiyası zamanı kurs şəklində 6 aylıq xronikidirsə, restivləşirsə, 6 aylıq müalicələr aparılması tövsiyə olunur. Təəssüflər olsun ki, xanımlar 10 gün, 15 gün bu infeksiyaya qarşı müalicə aparırlar və proses biraz yüngülləşir, sonra dayandırırlar. Müalicəni yarımçıq saxlayırlar, proses yenidən təkrarlanır. Eləcə də digər infeksiyalarda da, yəni müalicə əgər düzgün aparılarsa, məsələn, digər infeksiyalar, ureplazmadır, mikoplazmadır, xlamidiya, bunlar təxminən 7-14 günlük bir müalicə ilə patoloji prosesi tamamilə aradan qaldırmaq mümkündür və mütləq şəkildə də aradan qaldırmaq lazımdır. Çünki hətta hamiləlikdə düşüklərin belə yaranmasına səbəb ola bilər. Yenə deyirəm, boruların tutulmasına səbəb ola bilər ki, bu da sonsuzluğun yaranmasına səbəb ola bilər. Yəni bu müalicələr təxminən 7-14 gün aparılır və düzgün şəkildə, tam şəkildə ilkin olaraq yoxlamadan sonra, müalicədən sonra təkrar dəyərləndirmə aparılmalıdır və infeksiya neqativləşməlidir. Gəldiyinizə görə təşəkkür edirəm, doktor. Çox sağ olun. Siz sağ olun. Əziz tamaşaçılar, bizim qonağımız tibb üzrə fəlsəfə doktoru, cərrah-ginekoloq Aytən Abdullayeva idi. Əgər həkimlə əlaqə saxlamaq istəsəniz, 070 342 63 93 və 050 611 37 97 nömrəsinə zəng edə bilərsiniz. Mən sizinlə sağollaşıram. Efrimiz isə səhiyyə xəbərləri ilə davam edəcək. Hər vaxtınız xeyir. Səhiyyə xəbərlərini izləyirsiniz. Bələdçiniz mənəm Günel İbadova. Baxaq görək dünyada və ölkəmizdə hansı maraqlı tip hadisələri baş verib. 7 günlük burun damcılarını istifadə elədikdən sonra onları atmaq lazımdır. Əgər saxlayıb bir aydan, bir ildən sonra yenə istifadə edirsinizsə, bu hətta ölümə də səbəb ola bilər. Bunu araşdırmacılar yeni aparılan tədqiqatlarda müəyyən ediblər. Süjetimizə diqqətlə baxın ki, detallardan xəbərimiz olsun. Burun üçün damcıların təlimatlarında onların 5-7 gün istifadə edilməsi göstərilir. Buna baxmayaraq, xroniki burun axıntısı olan bəzi insanlar onu illərlə istifadə edirlər. Lor mütəxəssislər qeyd edirlər ki, damcıların uzun müddət istifadəsi insan orqanizminə kifayət qədər ziyandır. Bütün vazokonstriktor damcıları bədənin adrenerjik reseptorlarını stimullaşdırır və hormon istehsalının mürəkkəb prosesinə inteqrasiya olunur. Nəticədə burun boşluğunun damarları daralır və burun tənəffüsündən məhsul olan burun turbinatları kiçilir. Bununla belə, vazokonstriktor dərmanlarının da mənfi tərəfi var. Onların dozası artdıqda damar dəyişkənliyi yalnız burun boşluğunda deyil, bütün bədəndə baş verə bilər. Bir yaşa qədər uşaqlarda yaşa uyğun dozanın keçirməsi ürək ritminin pozulmasına, yeniyetmələrdə isə tahikardiyaya, yəni sürətli ürək döyüntüsünə səbəb ola bilər. Həkimlər qeyd edir ki, bədəndəki qan damarlarının daralması qan təzyiqinin artmasına da səbəb olur. Buna görə də uşaqlarda hipertansiv böhrana qədər qan təzyiqi yüksələ bilir. Bu hal həddini aşdıqda isə ölümcül ola biləcək qədər təhlükəli bir vəziyyət yaradır. 60 yaşlı qadın ekiz uşaqların anası olub, amma bu gözəl hadisəyə bir damcı da kölgə düşüb. Məsələ burasındadır ki, xanımın görmə qabiliyyəti itib. Cərrah oftalmoloq Leyda Kazımova hadisənin necə cərəyan etməyini bizə danışıb, gəlin birlikdə izləyək, görək bu xanımın aqibəti necə olub. 65 yaşlı qadın ilk dəfə ana olub. Şəxsin 2 əkiz körpəsi dünyaya gəlib. Səhər saatlarında baş verən əməliyyat nəticəsində qadın görməsini itirib. Bu fikri Səhiyyə Televiziyası xəbərlərinin xüsusi eksperti cərrah oftalmoloq Leyda Kazımova bildirib. 65 yaşında xanım ilk dəfə ana olubdu. Əkiz körpələri həyata gəlibdi və səhər olub bu əməliyyat. Əməliyyatdan bir neçə saat sonra tamamilə görməsini itiribdi xanım. Kesariyə olubdu və daha öncə sonsuzluqdan əziyyət çəkibdi və nəticədə olaraq 2 gözəl balası olubdu. Hətta zamanı, doğuş həftəsi, çəkisi belə normal olan körpələr idi. Danışdıqca bəzi cavablar artıq beynimdə formalaşırdı və sonra tordu qişasına baxanda bir də anladım ki, bu bir nevroloji amavroz buna deyirlər, psixoloji amavroz deyirlər. Qısa bir müddətdə insanın görməsi itir. Hər hansı bir müsbət və mənfi stres nəticəsində
geri dönüşü olan deyirlər bunun. Görməsi bərpa olan bir körlükdür. Və bu xanımda da məhz buydu. Daha öncə ola bilər o yüksək təzyiqin bir nəticəsində qısa bir müddətli beyində qan sızmanın, beynin trofikası pozulur və qan sızma və qan dövranı normal funksiyasını yerinə yetirə bilmir deyə bu mərkəzlərə qan təchizatı pozulur. Qısa müddətdə xoş müjdə alacağımı bilirdim. Elə də oldu. Səhər saatlarında həkimlər zəng vurub pasiyentin gördüyünü bildirdi deyə oftalmoloq fikrini tamamlayıb. Yəqin çoxlarınız, hətta əksəriyyətiniz çoxdan da sintetik yorğanlarla yatırsınız və yuxusuzluğunuzun bir səbəbi də məhz budur. Alimlərin yeni araşdırmasına görə məlum olub ki, sən demə, insanın rahat, şirin yuxu dadmağı üçün yorğanlar yundan olmalıdır. Sujetə baxaq. Yuxu narahatlığı olanların problemlərinin həlli tapılıb. Araşdırmalar köhnə yun yorğanların sağlamlığa faydalı olduğunu ortaya çıxardı. Xüsusilə kəndlərdə geniş istifadə edilən yun yorğanların insan sağlamlığına çox müsbət təsiri üzə çıxıb. Ağır yun yorğanlar melatonin ifrazını əhəmiyyətli dərəcədə artırır. Yuxu problemi olanlar bu yorğanlarla çox rahat yata bilir. Araşdırmalara görə yun yorğanlar xoşbəxtlik hormonu olan serotonin və yuxu keyfiyyətini yaxşılaşdıran melatoninin səviyyəsini artırır. Yun yorğanlar həmçinin stres hormonu kortizolun səviyyəsini aşağı salaraq narahatlığı azaldır. Bu yorğanlar həm də ürək döyüntüsünü aşağı salır, sakitləşdirir, narahatlıq, yuxu pozuntusu və diqqət çatışmazlığı kimi xəstəliklərdə şikayətləri azaldır. Bugünə olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdən izləyin. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, sağlam qalın. Sponsor Baku City Hospital.